وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Allah'a hamd olsun ve onun sonuncu peygamberine salam ve salavat olsun. Və Allah şükürlər olsun ki, Allah Teala bizi bu dinlər arasında orta yolda olan ən ədalətli dində İslam edib. Həmçinin Rəbbimizə şükürlər olsun ki, bu dində də bizi orta mövqeydə, ədalətli mövqeydə edib. Orta yol sözü İslam orta yoldur. Orta yol sözünün anlayışı, kökü Qur'an-ı Kerim'den gelmektedir. Allah Teala Qur'an-ı Kerim'de Bəqara suresinin 143. ayasında buyurur: Beləliklə biz sizi orta bir ümmet etdik ki, siz insanlara şahid olasınız. Peygamber de size şahid olsun. Bu ayet-i kerimede Allah Teala bu ümmeti orta ümmet olduğunu qeyd edir. Və təfsir alimlərimiz bu ayədə keçən orta, ərəbcə vasat kəlməsi olmaqla keçir. Bu kəlmənin mənasını seçilmiş və ədalətli mənasına gəldiyini deyirlər. Və yenə Rəbbimizə şükürlər və həmd olsun ki, bu ümməti seçilmiş bir ümmət edib və həmçinin ədalətli bir ümmət edib. Orta ümmət, orta yol sözü lüğəti termin olaraq üç yolun ortada olanı və yaxud da sağı və solu olan bir şeyin orta hissəsi mənasındadır. Lakin İslam terminologiyası ilə baxsaq, İslamda orta yol və İslamın dinlər arasında orta din olması İfrata varanlarla təfrit edənlərin arasında orta mövqeydə olmasından irəli gəlir. İfrata varanlar, yəni hədlərini aşanlar, şişirdənlər, şiddətlik göstərənlər, lazımından artıq dərəcədə edənlər. Təfrit isə onun tam əksi, haqqını verməyənlər, səhlənkarlıq edənlər. İstərsə dinimiz dinlər arasında olsun, istərsə İslam dini içində mövqeyimiz digər məzhəblər, təriqətlər və yollar arasında olsun, hər zaman ədalətli yol olmalıdır. Yəni insan və hər bir müsəlman çalışmalıdır ki, ən doğru olan yolda olsun. Ümmət orta ümmət olduğu kimi, bu ümmətin hər bir fərdi, hər bir şəxsi, yəni hər bir müsəlman da özünə doğru olanı seçməlidir. Niyə görə bu nöqtəyə daha çox vurğuluyuram? Ona görə ki, kənardan baxsaq, bugün İslamda çox saylı məzhəblər, təriqətlər, yollar var. Hətta kənardan birisi İslamı araşdırsa, bəlkə də başını tutub qaçar. Bu yolların, məzhəblərin, fikir ayrılıqlarının çoxluğundan. Lakin elmi şəkildə daha düzgün araşdıran görər ki, Allah Teala'nın qoyduğu yol, yəni kim əgər Qur'an-ı Kerimə və Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun səhih hədislərinə istinad edərsə görər ki, doğrudan da bu yol ədalətli yoldur. Və bu necə ki, Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun zamanında gözəl şəkildə bəyan olunmuşdu, ta qiyamət gününə qədər də qalacaq. Lakin firqələrin çoxluğundan çox insanlar bu yolu araşdırıb tapa bilmirlər.
Buna göre de biz ifrata varanlara inkar ettiğimiz kimi tefrit edenlere, yani sehlenkarlara da eyni şekilde irad tutmalıyız. Neye göre bu nöqtəni vurgulamak istedim? Çünkü ekser insanlar ifrata varanları inkar edirler. Baksak bugünkü günümüzde radikalları herkes pisliyir, inkar edir. Belə de olmalı əslində. Lakin ikinci tərəf, təfrit, yəni səhlənkarlıq tərəfi çox insanların gözündən qaçır. Və bu da önəmli bir nöqtədir. Və əslində istəyirəm ki, bugün bu mövzuda bu ikinci tərəfin üzərinə daha çox dayanım ki, radikalizm, yəni çox uzun müddətdir ki, artıq bundan danışırıq və bu mövzu aktualdır hər zaman. Və onlar daha çox gözə görünəndilər. Və təbii ki, onların tutduqları yol da İslam'a ziddir. Bu arada da Kur'an-ı Kerim'de hemçinin Peygamberimizin ona Allah'ın salavatı ve selamı olsun sünnesinde çok sayılı delil ve sübutlar var. Lakin aynı zamanda biz gerek sehlenkarlıkları da ciddi qeyd edək ki, bu ekser insanların ciddi problemlerinden biridir. Hem ister ifrat olsun, yani həddini aşmaq olsun, həm istər təfrit, yəni səhlənkarlıq olsun, hər ikisi həm dinimizdə, həm də məişətdə, ailəmizdə, cəmiyyətdə fitnə fəsadlar törədir. Ona görə gərək hər bir kəs orta yoldan, ədalətli mövqədən sıxı yapışsın ki, həm dünyası üçün, həm də ahirəti üçün öz azüqəsini gözəl şəkildə toplaya bilsin. Uca Allah bu barədə Qur'an-ı Kerimdə buyurur, bu mənim doğru yolum, onu tutup gedin, başqa yollara uymayın. Allah'ın bu ayətində doğru yolun bir olması açıq aydın görsənir. Bu mənim doğru yolum, yəni tək olan doğru yoldur. Onu tutup gedin. Və sonra buyurur, başqa yollara uymayın, başqa yollara getməyin. Yəni başqa yollar, doğru yoldan başqası saysız hesabsızdır. Çoxdur. Necə ki, hədisində Peyğəmbərimiz ona Allah'ın salavatı və salamı olsun buyurur, Yahudilər 71, xaçpərəstlər 72 və ümmətim isə 73 firqəyə bölünəcək. Onlardan yalnız biri cənnətlikdir, digərləri cəhənnəmlik. Və soruşurlar səhabələr, ey Allahın elçisi, o biri hansıdır? Və səhabələrimiz də həmişə haqqı araşdırıb ondan tutmağa həris idilər. Və buna görə də həmən o sualı verirlər və buyurur ki, Allah Rəsulu ona Allahın salavat və salamı olsun, mənim və səhabələrimin yoluyla gedənlər. Yəni kim əgər bu yoldan gedərsə, o haqq yolundadır, o nicat tapar. Ona görə İslamda haqqı tapmaq üçün, o dediyimiz orta yolu tapmaq üçün, bizim üçün vacib olan Qur'an-ı Kerim'e sarılmaq ve Peygamberimizin ona Allah'ın salavatı ve salamı olsun sahih sünnesine sarılmaq ve xüsusən qeyd etmək lazımdır. Bu məqamda Peygamberimizin tələbələri, şagirdləri, silahdaşları olan sahabelerin anladığı kimi dini anlamaq. Çünki bundan başka bir anlayış heç vaxt insana fayda verə bilməz. Çünki Allah Rəsulunu ona Allah'ın salavatı ve salamı olsun, en güzel başa düşen, tabii ki onun etrafında olanlar, onun talebeleri, onun yetiştirdikleri olabilir. Ve bilmek lazımdır ki, aslında bizim dinimiz asan bir dindir. Çetin değil. Aslında Allah Teala çetinlikleri insanlardan kaldırıp ve bu barada Uca Allah kitabında buyurur, o bu dinde sizin için hiçbir çetinlik yaratmadı. Həc suresinin 78-ci ayəsi. Bu din çətin deyil. Sadəcə onu ifrata varanlar çətinləşdirirlər və insanların gözündə çətin göstərirlər. Kim bu orta və rahat yolda, bu yoldan kənara çıxarsa, artıq haqdan uzaqlaşmış olar və özünü əmlimançılıqdan məhrum etmiş olar.
Ona göre bizim yolumuz ve bu herkese aydın olsun. Bizim yolumuz ne ifrata varanlarla beraber şiddetlilerin yoludur, ne de bizim yolumuz sehlenkarların yoludur. Əksinə, bizim yolumuz orta ve adaletli yoldur. Biz ne havariciler, tabi ki havaric anlayışı, Müslümanlara kafir hükmü kesen büyük günaha göre veya da ülke rehberine karşı çıkanlardı. Ne de heddadiler kimi, heddadiler ise selefilik yolunda olan, hak yolda olan insanları o çerçevenin kenarda sayanlardı. Ne de bunun karşı mövqeyinde olan murciyeler kimi, hansı ki hak yolda olmayanları hak yolda sayanlar vesaire kimi bu yollardan uzak. Ona göre biz öz yolumuzu öğrenmeli ve öğretmeliyik. Allah Teala'ya dua ederek istiyorum ki bizi daima hak yolu üzerinde sabit etsin ve bu hak yoldan azan insanları da hakka yönetsin. Ve hemçinin Allah Teala'da Allah'a dua ederek istiyorum ki halkımıza hidayet versin, hak yola yönetsin ve baş veren fitne fesatlardan, azınlıklardan mühafiz etsin. Ve sonda Rabbimize, Rabbimiz olan Uca Allah'a hem sana olsun ve onun sonuncu peygamberine salam ve salavat olsun.